Neçə gündür gəlir Vüqar Pap. Nə oldu? Nə oldu? Xəbər çıxmır, xəbər çıxmır. Bilirsiniz ki, Vüqar məsələ qaldırdı, iddia qaldırdı. Biz də onun o nə deyək, xahişini deyək də. Bura məhkəmə deyil ki, iddia qaldırsın. Onun xahişini biz nəzərə aldıq və DNT deyirlər, ha. O testin keçirilməsini təmin elədi və Vüqar, sənə bizim cavabımız olacaq. Onu biz bilmirik, birbaşa studiyada açırlar da, bilirsən biz də bilmirik, heç birimizin xəbərimiz olmur. O protokoldur, peçatdır, ondan sonra şahidlər, təsdiqi. Onu heç kim aça bilər, əgər sən icazə verirsən, sən birbaşa özünü aça bilərsən, o da, yo, məhkəmə təmin edirsən. Niyə icazə verirsin ki, elə burada açılsın, deyimizə lazım. Mən deyirəm, Ezmin, mən deyirəm burada açılsın. Bəli, bəli, burada açılacaq. Hamı bilsin. Mən deyirəm, başa düşürəm, Elgiz bəy, əgər müraciət eləyibsə burada DNT testi alınırsa, burada da açılacaq. Mən sənin tamasını gəlmişim burada, sənin verisibə gəlmişim, burada açılsın. Məsələn, bu ki, qız da etiraz eləmir. Sabahlarım deməsinlər ki, bizim icazəmiz olmadan bizə aid olan açılır. Özü icazəni verdi artıq. Məsələ ondadır ki, bəli. Mənimsə, mən qabil edəcəm. Mənim sözə qalın, niyə bir uşaq qabil edəm mən? Vüqar, siz özünüz içinizdə nə hiss edirsiniz? O uşaq sizindir. Mən deyəm, bağlan sözü deyəm. Çünki valideyn ürək. Anlaşı, mən deyəm, mənimdir. Sənin deyil uşaq. Sən belə hiss edirsən ki, uşaq sən deyil. Mənim deyil. Onu efirə demək istəmirdim mən. Onu mən. Onu şeydən tanış olmuş. Demək istəmirəm, nə utanır deməyə. Ay, bax, keçən dönəm mən yenə dedim. Danışırsan, yenə də özün baxırsan. Pis adam idi, niyə alırdın? Niyə ailə qururdun ki? Bax, yenə də deyir ki, əsəbləşirəm. Alırlar, xalqın qızlarını gətirirlər. Dava dalaş olan, avala pis idi, harada işləyirdi, dəmini bilmirəm. Əslində o dediyi mənə deyib ona, insan o da çöpülür. Vüqar, rəsmi nikahdır aranızda. Rəsmi yoxdur. Yox, rəsmi nikahları da yoxdur. Rəsmi nikahdır. Evə gətirmişsən, qızı saxlamışsan, demişsən həyat yoldaşı. Toy eləyiblər, bəli, əməlli başlı toy olub. İndi gəlb deyirsən ki... Bax, bizim evdə o qədər, məsəl üçün, evdə oturan qızlarımız var ki... Çəminanı, Rəqisanı. Bəzən baxırsan ki Adım yoxdur axı uşağın adı. Atama adı yoxdur da. Siz verməmişsiniz, nə yaxın ki ona? Yox, bu heç. Mən vermişəm, o vermir. Burda, sən niyə atalıq adı verirdin? Yaxşı. Bu adı verirdin, familiya verirmiyibsə, atalıq təmin olunur. Sən bizə dedin ki, sən bizə dedin ki... İstəndən adı yazdırmaq olur. Əsas familiyadır. Familiya verilmək... Bir səhv gedib də, onu elə deyil. Yox, yox, yox. Atalıq şəhadətnaməsi deyilən bir şey var. Bu gedib razılıq verməlidir və ona uyğun olaraq olan atalıq şəhadətnaməsi verilməlidir. Atalıq şəhadətnaməsinə uyğun olaraq familiya yazılmalıdır. Əgər atalıq şəhadətnaməsi... Biz burada onu müzakirə elədik, dedilər ki, soyad səhv gedib. Amma soyad səhv gedibsə, necə bunu istifadə olunur? Atalıq şəhadətnaməsini göstərirdi. Yəni, o yalan söhb, mən o vaxtı burada olmamışam, yoxsa atalıq şəhadətnaməsi istəyəmək. Tamamilə başqa şeylər bu. Keçək öbürsü məsələ. Demək, sən bizə bildirmişdin ki, gələndə subay adından gəldin, qızın biri çıxdı, indi keçək ikinci. Bəs bu ikinci həyat yoldaşın kimdir sənin? Elə onunla bir gün yaşadım, bundan iki gün yaşadım, bunun üzünü görmədim, bundan uşağım yoxdur. Uşağımışam bundan. Bir dəqiqə deyəm, Vüqar, ay Vüqar, qulaq as, yaxşı, bunu bildik ki, bu test keçiriləcək, bu məsələni biz inşallah tənzimləyəcək, Allahın köməkliyinə hər şey yaxşı olacaq. Vüqar, üçüncüsü varsa orada deyək, yoxsa axtar çapacaq. Bundan da toy eləyir, könül. Bəy stulunu. Aaa, ikinci bir də bəy stulunu. Bu həmin toydandır. İntiyatı olmuşam. Bu birincisidir. Bu intiyatı olmuşam mən. Ay, ama... Haradan almışsın? Şəkli yaxını gətirin də, biz görmədik axı heç. Hə, hə. İnternet. Bu qızdır demək, bu xanımdır. İnternatdan deyil. Uşaq evində, bilməcəm efə. Uşaq evində. Bunu da aldın. Burada kim evləndirdi Vüqar? Bunu da məcbur elədilər, bəstunda əyləşdirdilər. Yox, yox, yox. Özün istədin, sevdin. Özün istədim, onun mevmanı. Bu birincidir, yoxsa ikincidir? Birincidir, hanım elişdə deyil. O birisi birinci mi? İnternatdan aldığın birinci deyib Vüqar. Bir deyib. Birinci mənim kəbim var bunun. Bəs niyə boşadın yaxşı sonra? Bunu olmadı, həkim deyib olmayacaq bunun. Olmadı, olmadı da, nə olur? Yox, ona anam elədi amma. Hə, öz anası elədi. Yox, mənim. Yox, bunun anası. Sənin? Hə, öz anam elədi. O sonra niyə barışmağa cəhd göstərmədin? Hə, birinci bununla evlənib. Birinci bu xanımla evlənib. Özdə uşaq evi, getirin, anasız, atasız deyil. Bəyim, istəyəm, o gəlsin, barışım onu. Elgiz bəy, bax, o gəlsin, bir saniyədə icazə versin, mən bir üzümü tutum buradan. Bir bizim cavanlara... Bir dəqiqə, gəlsin, barışım onu. ...müraciət edeyim. Cavanlar,
Bax, özünüz də izləyirsiniz bu saat hal-hazırda. Kim ailə qurmaq istəyirsə, buyurub bura gəlsin. Özünüz də görürsünüz ki, bəzən insanı öyrənmək olmur. Kim nəçidir, hardan, neylə nəfəs alır, keçmişdə nələri olub. Amma bura siz gələndə artıq hər şey açıq aydın. Keçmişdə nə olubsa olub, əsas odur ki, onu doğru düzgün bizə çatdırmalıdır. Mən başa düşürəm, amma hər kəsin bir həyatı olub. Yəni, aşkara çıxır da, belə deyək ki. Pis bir şey yoxdur. Ona görə burada tam belə ürəklə gəlib bura müraciət edə bilərsiniz və ailə qurmaq üçün həqiqətən də. Çünki burada doğrudan da hər bir şey elə diqqətlə, sücgecdən keçirilir ki, tək ki, siz xoşbəxt olasınız. Buyurub bura gəlin. Sona xanım düz deyir, sözünə qüvvət eləmək istəyirəm. Bizə boşanmaya müraciət edənlərin böyük əksəriyyəti deyir ki, mən bilmirdim belədir, mən tanımırdım. Görürlər, istər-istəməz o insan qapalı təqdim edir özünün, yaxşı cəhətini təqdim edir, pis cəhəti təqdim etmir. Amma bura gələndə istər-istəməz o özünü nə qədər yaxşı təqdim etsə də, biri götürür telefonu yığır ki, yox, biri yazır ki, yox, o dediyi kimi deyil. Ona görə də daha alacağınız qızı, evlənəcəyiniz oğlanı daha yaxşı tanımaq istəyirsinizsə, müraciət edin. Biz də açıq sandığı tökək. İndi gör nədir? Vüqar. O gəlsin, mən onunla barışaram. Nə? Ay, Vüqar, çox özür istəyirəm səndən. Birinci ilə barışmasın. Yox, barışa, deyirsən, o uşaq mənim olsa, onunla da barışacaq. Sən hansı ilə barışırsan? Yəni, o mənim, bəcə mən evimə gözləyir. O bəcə mənə sabah zəhər qətə mənə, öldürə məni, aparatı mənə ola. İkinci. Şokdayam, rəsmən şokdayam. İkincidən evlənmək istəmirsən, qorxursan onunla. Qorxuram. Uşaq səndən çıxsa nə yəni? İstəm o gəlsin barışım bununla. Birinci ilə barışmaq istəyirsən. Ağlamasın, sən deyilir axı. Birinci ərək, bək ərəqidir. Getmir. Getmir. Anlayasın, qardadır. Mən o deyilər, ona da ev verir, haradasa ev verir. Sənin öz anan, Ergiz, öz anası razı olmayıb da, yəni boşanmışsan da sən birinci yolda. Sizin ananız da var. İndi sən deyirsən, istəyirəm. İndi sən əminsən ki, ikinci dəfə yenə də anan razı olacaq. Yox, anasına danışmır. Sən boşanmışsan, yoxsa qız boşandı səndən? Dedi, uşağı olmur, ona görə. Mən anamı dağışdım bununla. Hə. Dedim ki, mən evvəsində, mən sənə aparım, saxlayıram. Hə. Evvəsində mənə evimə gələsən. Hə. Yox, mən gözləməmizim, boşanıram səndən. Hə, ev verilməyibmiş bunlara hələ ki, anası yola verməyib. Alo, salam Köllü xanım. Alo, salam, mələkimə gizmələm. Salam, hər vaxtınız xeyir olsun. Salam, sizinlə daha. Sizin bacınızın qızı Vüqarın həyat yoldaşı olub, düzdür? Bacımın qızı deyil, yox. Hə? Yox, mənim qardaşımın qızı Vüqarın obri qardaşındadır. Hə, aha. Amma Vüqar... İnternatda böyüyə-böyüyə, elə bir orada olanda, orada qızla evlənib, Nətavan adında birindən evlənib. Aha. Hə, onunla evlənib, ondan sonra da ki, bu həmən bu qadın ki var, uşaqlı olan qadın. Bəli, bəli. Bu, onu götürüb, deyib ki, gəl məndən evlən. Çünki bu qar o vaxtı rəhmətli atasına dedi ki, mənim bir dənə arvat var, əl çəkmir məndən, onun da bir dənə qızı var, deyir ki, mənə sırqa al. O da atası da deyir ki, Vüqar, gə gedək, analiz verək, gə gedək, uşaq sənindirsə, mən sənə sırqı alacam. Qız da razı olmayıb analiz verməyə. Deyir, yox, sırqı da lazım deyir, analiz də vermirəm. Bu ikincidən, biz bilir sansına, onu biz aydınlaşdıracaq, o heç. Siz birinci həyat yoldaşından danışın. Bunun birinci həyat yoldaşı haradadır qadın? Birinci həyat yoldaşı Vüqar özü getdi, boşanma verdi. Ondan sonra da qız bir 4 ayma, 5 ayma qaldı. Qalandan sonra da ki, şeyləri, gördü da ərdə yıxdı, getdi. Hə, bütün hər şeyini yıxdı, getdi. Siz bunu tapa bilərik. Bu anası niyə üzə çıxmır Vüqarın anası? Siz xalasısınız. Vüqarın anası şəkərdir. Yoldaşı öləndən sonra da tamamən deyin demək olar, pozulur. Bu deyiqə onun qardaşında da problem var. Yəni ki, ayrılmaq üzrə gəliblər, üç dənə uşağı da mən batım baxım. Uşanıq, anamayın. Yəni, problem deyir. Təhni imkan vermir. Qardaşının nömrəsini verir. Evə təhni gəlini imkan vermirlər. Hə? Necə Vüqar? Yəni, qardaşın gələndə, qardaşın gələndə imkan vermir. Anam imkan vermir. Vermir. Gün vermir. Gün vermir. Yalan deyir, yalan deyir. Yalan danışmıram, mən düzgün danışıram. İmkan versə, gəlin qaçma evdə. İmkan versə, gəlin qaçma evdə. Mənim yanıma gəlir, başqa cür danışır. Mənim yanıma gəlir, başqa cür danışır. Ora gedəndə deyir ki, o xalam mənim üçün yaxşı deyir, budur. Yəni, bu uşağın yalanı çoxdur. Həbsiz yalanı çoxdur. Yalanları çoxdur. Bəs bunun obri qardaşı haradadır?
Obrusu kardeşi de həkim şoförü işləyir. Yəni onun nömrəsini verə bilərəm. Ona desə odur. Yəni verə bilərəm nömrəsini. Bunun başqa bu iki qadından başqa yenə də həyat yoldaşı olur? Xeyr, xeyr. İndi barda, klubda gedib kimlə yaşayıbsa bilmirəm. Amma Elgiz müəllim, bircə onun natavan idi. Özü də dedi, xala, natavan bu gün gəlsən, mən natavanı istəyirəm. Başqa heç kimi istəmirəm. Natavan olsun. Natavan gəlsin. O natavanı istəyir. Dedim, mən deyir, o qadın bir uşaq onundur. Mənə dedi ki, onun pensiya kartını da qadının əlindən almışdı. Demişdi ki, mənim uşağım 18 yaşa çatanda kartımı sənə verəsəm. Natavanın uşağı var Vüqardan? Natavanın uşağı bir dəfə oldu, düşdü, ondan sonra uşağı olmur. Amma Vüqar anası haqqında nə deyir, Elgiz müəllim, yalan deyir. Bir ana evladını zəhərləyir, bir ana evladını öldürər. Yaxşı, bu niyə görə boşandılar ki? Vüqar ona yaxşı baxırsa, ana qaynana ilə sual verib. Bəs niyə ana uşağını internata qoyurdu? Vüqar, Vüqar. Yaxşı ana idi, niyə qoyurdu internata? Hamımız əziyyət çəkmişik, amma dişimizdən buraxmamışıq uşağımızı. Xeyr ola. Yəni, anıya burada haqq qazandırmaq üçün nə haqq səbəb eləmişsiniz, xanım? Xanım, məni dinləyin. O qız Vüqarın həyatına girəndən sonra Vüqara deyib ki, get boşan. Vüqar da öz-özünə gedib, ərizə yazıb boşanır. O, əgər ana pis olsaydı, Vüqar boşanandan sonra ana onun arvadına 6 ay baxdı. Ondan sonra qız deyana bilmədi. Dedi, Vüqar başqa yerə gedir, mən neyim? Adə baxdı, adə. Mən özüm... Əgər natamanın nömrəsi varsa, verin əlaqə saxlayaq, bəlkə sizin dediyinizi təsdiq eləyəcək. Valla, yox, biz də çox istəyərik natamanı. Həqiqətən, natavan gözəl xanımıydı. Yəni ki, onun anası da bugün deyir ki, natavan bugün gəlsin, mən onu özüm baxacam. O, gördü, Vüqar da getdi, o dedi, mənim yoldaşım mənim yanımda yoxdur. Məni boşayıb, mən ha vaxta qədər burada qalım ki. Bəlkə Natıman ərə gedib ailə qurub. O da, hattısa xalqlarda yol süpürürdü, bilmərəm getdi, hatta içsin. Ha, xalqlarda yol süpürürdü Natıman. Qubaytmada şeydə əbə. Parikmaxırda işləyirdi. Sən yerin bilirsən. Gedir, salonlara gedirdi. Zəngin adamlar ona kömək edirdi. Kimi sırqa verirdi, kimi üzük verirdi. Bax belə. Yazıq qız. Bu... Demək, gəlsin bağışı bunda. Natavanı tanıyanlar, bilənlər nə olar? Bizə məlumat versin. Onun şəkilini efirə versin. O, yəni ki, özü də görsə gələr. Çünki onu tanıyan çoxdur. Natavanı tanıyan çoxdur. Hə, bu Natavanı. Deyirsiniz, qardaşının nömrəsini verim, siz onunla əlaqə saxlayın. Natavanın qardaşını? Yox, Vüqarın qardaşını. Vüqarın qardaşını, hə, yaxşı. Çox təşəkkür edirik, Könül xanım, çox sağ olun. Yox, siz necə bilirsiniz ki, həmin xanımı Vüqar yaxşı baxacaq bundan sonra? Onun uşağı da bəkələ... O xanım onca qərarıdır da, özü Vüqarı xanım. Sən yaxşı, bu qadını belə sevirdin, bu Natavanı. Gedib, niyə ərzə yazıb onu boşuyurdun ki, Vüqar? Bir dənə anavın deməyinə ki, ged onu boşuyur. Yox, halası dedi də, dedi ki, anası dedi, boşa bunu gedir. Toyda üzümü, üzü verdilər, divan verdilər, hər şeyimi satdı. Günatavan satdı? Yox. Ana? Niyə görə? Mən deyirəm, bir dəqiqə gəz, bağıma basın bunu. Natavanı? Yox, üzüyünü satdı, qızını satdı, sən üstə getdin, qızı boşadın, yazıq qızı. Mən eləm, müzən ya, qızım gəl MVS-nə mənə, mənə adam kimi yaşayaq. Mən istəyəm, evimi gəlsin, yaşayayım. Yox, sən gedib, niyə ərzə yazıb bizi boşadın? Niyə boşadın Natavanı? Mən eləməmişəm. Qız özü boşandı. Qız özü boşandı. Anam eləyəm. Deyir, anam bezdirdi. Anam, bilirəm, ananız elədi. Boşanmağa kim verdi ərzəni? Ərzəni kim yazdı? Ərzəni, düzünü deyir. Ərzəni özüm yazdım mən. Deyirəm, da bu yazıb da.